müsabakede yapan müsabakasının işte müsabakasının 2-3 günlüğünde okuyucu ve ikinci listesinde başlayan bazı Fortepiano juniorlar ve büyükler kalır. Zetrenle ise bizde düşürümde büyükler skripka nominasyasında da kalırlar. Ve ilk ben de elimi istiyordum ki ben valideklerden de mühendiklerden üzül istemeyi istiyordum. Biz geçen hafta uşağları ilgilerinin arasında geçirebilmeliyiz biraz geç olduğuna göre. Biz yüz istediğine göre daha sizi bir saat, bir saatten bağlı istemedik ve biz programda ilk olarak tabii ki mükemmel uşağların ilgilerinin arasında geçirecek ve ondan sonra başlayacak dünyaların ve büyüklerin en aferlerine. Ben size bizim müzikleriyemizi beklememi istedim. Böylelikle 22 Sabah Uşağımız Kimekler Direktörü Emekler Mühendim İlhan'a Hanım Ağayev'e alışlarımızda. Azərbaycan Milli Təsəvvüriyyə Tədqiqi Dəstəyi Gimnaziyasının direktoru Aytən xanım Əhmədova. Azərbaycan Dövlət İqtisad və Mədəniyyət Üniversitetinin difaçlıq qadrası müdiri Tasent Səndə xanım Bəfiyyə. Biz geç qaldığımıza görə bugünə teatrda boş gündür və təbii ki, sizin üçün de sıralı gündür bugünə salmalı olduq. Bugün yanvarın 19-udur. Yani yalnız bilirsiniz 29 il öncə nələr başlayıb bizim mədəniyyət. Bəli, Azərbaycan müstəqilliyi uğrunda can qoyan, hərbarını qoyan insanlar üçün mən ümumiyyətlə sizin hamınızdan təşəkkür istəyirəm. Mən təşəkkür istəyirəm ki, biz bir dəqiqəlik sükutla bunları gəlirik. Bu durmaq lazım deyil ümumiyyətlə. Rahat özünü saxlayın. Amma ki, bu 29 ilə ərzində 2020-dir, 30 il, biz istəyirəm. 30 il ərzində biz müstəqilik və öz siyasətimizə varlıq, heç kimdən asılı deyilik, nə İran, Türkiyə, Amerika, sizləri ümumiyyətlə hamı dostlarımızdır, qardaşlarımızdır, amma biz onların asılı deyil, biz müstəqilik. O insanlar üçün bir dəqiqəli sükut. Çok sağ olun. Beləliklə, biz başladık. Uşaqlar bir yaş kateqoriyasında fortepiano nominasiyası və üçüncü yer qalibləri. Mustafa Xələfov, Səyyid Rüstəm Fatlanış Nəvəli Uşaq Musiqi Məktəbi, Mazurka əsərinə görə bədii rəhbər Elnarə xanım Kamalova. Əyə biz bütün bunları burada saxlayırıq, ki uşaqlar çıxsalar, yenidən biz onları çıxsalar. Gəldi. Mustafa. Alınır birlikdə üçüncü yerdə Fatimə Qulunzadə 34 nömrəli musiqi məktəbi Yeni Qubla əsərinə görə və direktör Səlinə xanım Mustafayev. Fatihə Qulunzadə, gelmə. Fəhrə Məhmədzadə, Azərbaycan Milli Qəsəbəri Tərkibində İstəm Gimnaziyası, Bədii rəhbər Səyyarə xanım Quliyeva.
Mələk Məmmədzadə Lisən Gimnaziyası və direktor Qətibəxanım Usubova. Mələk Məmmədzadə. Və Aylin Hümbətova Lisən Gimnaziyası və direktor Validə xanım İsayeva. Alkışlarımız 3-2 yeri Dina Hocası'na müsabakasının 3. yeri alkışlarımız. İçine tanımış olan iki gelebilirler. Olan medallarımızın bunları istedi. Kim geçirse de yaklaşabilir. Ya da kim nöbeti mükemmelarmanı gözleyebilirler. Biz onları birini çağırıp çalışmış olan. 2. yeri. 2. yeri. Eyman Kazımov, Kasabay Çalı'na 21 nömerli 11. İlk Musiki Mektebi ve Bedi Rehber Güner Hanım Ahundova. Eyman Kazımov. Şehan Uşaklar'a zahmet olmasa sen Şehan Uşaklar'a yol verir. Gel, gel. Onu bildikte İsa Hesenli. Faiz nəhməsi əsərdən görə Məktəbin adı yazılmayın və direktor Tunzali xanım Səmədli. İkinci rəva görülür Nəriman Hüseynzadə Mahd əsərdən görə İlim Dəsbikasının adı yazılmayın və direktor Tunzali xanım Səmədli Aqin. Gülsüm Bəşirova hikayə əsəri Bəkdiz Alixan Səmədli Bədir Əfəndi ilə. Badimə Abdullah Soy İrsəm Gimnaziyası və Bədir Əfəndi Kemal Xanım Orucova. Yağmur Babayeva Güzel Gimnaziyası ve Bedrehber Kemal Hanım Orucova. Kavuştuğum isimlerimize, vadelerimize inşallah yaptık, ısrar ediyoruz. Ayrıca benden hansı kurdular. Mehriban Ahundova, Ayankadar Kibir Necdet Gimnaziyası, Balaca Çoban Eserine göre ve Bedi Rehber Gülşen Hanım Necefova. Hüsnü Memmelli, Necdet Gimnaziyası, Bedi Rehber Seyare Hanım Guliyeva. Mehman Gəmbərgil İşsən Gimnaziyası Bədi Rəhbər Ətruzhan Məmmədova. Mehman Fatimə Zeynalova. Mehman Fatimə Fatimə Zeynalova İşsən Gimnaziyası Ayda Sadıq olan Bədi Rəhbərliklə. Sona Qurbanzadə İkisər Gimnaziyası Bədi Rəhbər Ayda Xanım Sadıq olan. Məryam Süleymanlı İkisər Gimnaziyası və Bədi Rəhbər Nadiqə Xanım Ağayla. Zade Hüseyin Gimnaziyası ve direktör Zülfiye Hanım Hüseyinova. Ve Nuray Rehimli Oxford Mektebi.
Bakı və belə rəhbər Səbinə xanım Muradova. Oxford. Oxford belə yadır. Beləliklə, ikinci yer qalibləri və sizin alışlarınız. Uşaqlar 1, 8 yaşa kimi, 9 yaşa kimi uşaqlarda birinci yer və qalibləri Hardem Novruzlu, Rastrofon Çatına 2017 Kuzgi Məktəbi və Dirəfər Aydın Xanım Əhmədova. Hardem Novruzlu. Azərbaycanda 22 növrəli uşaq musiqi məktəbi və bədii rəhbər Gülnar xanım Birzəyeva. Hadi gəl, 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 sən harada gəldin? Dur, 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 dur. Sən burun. Sən gəl, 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 buraya. Gəl, buraya, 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 gəl. Mədinə Nürəliyeva, İncisən Gimnaziyası və bədii rəhbər Ərfus xanım Məhmədova. Ayrin Mikayova, İncisən Gimnaziyası, Gürcü Rəsika səslərinə görə və bədii rəhbər Əbruz Məmmədova. Gülər Nəzərli İncisən Gimnaziyası və bədii rəhbər Əbruz Məmmədova. Birinci yerlər belə hesablanır. Qalibləriniz uşaqların içindən ən güclü iştirakçılar çıxdı. Kim bilir, yəni növbədə öyrənlərdə, müsabiqələrdə artıq kim birinci çıxdı, kim ikinci, amma bu qışda ən güclülər bizdə Azərbaycanda vardır. Biz isə davam edirik və fortepiano solo uşaqlar 2 yaş kateqoriyası və laureat adını qazanırlar. İbrahim Seyidli, Səyid Özdən Patlamış Nəqəbi Uşaq Musiqi Məktəbi və bədii rəhbər Sevda xanım Axundzadə. Əsmər Məhmədli və bədii rəhbər Tümzalı xan Səmədli. Mələk Quliyeva, Səyid Rüstəm Patlamış Nəqəbi Uşaq Musiqi Məktəbi və bədii rəhbər Günay xanım Həsənzadə. Məryəm Vəliyeva, İncisən Gimnaziyası və bədii rəhbər Kəmalə xanım Orucova. Aylin Həsənli və bədii rəhbər Tümzalı xanım Səmədli. Halidə Mahmudova, Səyid Rüstəm Patlamış Nəqəbi Uşaq Musiqi Məktəbi və bədii rəhbər Sevda Axundzadə. Əsmər Rəfiyevə, Səyid Rüstəm Patlamış Nəqəbi Uşaq Musiqi Məktəbi və bədii rəhbər Sevda xanım Axundzadə. Bizim bir zamgəmizin laureatları. Bu qədər, bu qədər alqışlarınız. Mümkün oldu alqışlarınızla gəlsin, sağ olasın. Ruhları da sağ olsun. Çox sağ olun, inşallah.
Üçüncü yer, uşaqlar 2 yaş kategoriyasında 11 yaşındaki uşaqlar. Arteriya Quliyeva, 21 nömrəli musiqi məktəbi. Və bədi rəhbər Ayvəniz xanım Vəkilova. Üçüncü yerdə Məryəm Səfərova, Süleyman Ələsgərov adından dinləməli uşaq üçün səhv məktəbi və bədi rəhbəri Şəlalə xanım Quliyeva. Şəkürə Səfərova, Səhv Üstəm adından dinləməli uşaq üçün məktəbi və bədi rəhbər Günay xanım Həsənzadə. Şəkürə Səfərova. Əsmər Xəlilzadə, Səhv Üstəm Qalmanışdan Ölü Uşaq Musiqi Məktəbi. Çəkin. Bədi rəhbər Elmir xanım Abdullayeva. Fidan Mənsurlu, Fikrət Əmirovan Zarafatçılı rəqs əsərinə görə və bədi rəhbər Güzara xanım Səmədli. Və Fəray Əskərli, Ankara Gümnəşlər Gimnaziyası və bədi rəhbər Ləman xanım Zayidova. Bildiyim. Şəkürə Səfərova. Yoxdur. Alqışlarınız üçüncü yeri qalibləri uşaqların 2 yaş kategoriyasında. Orta baxın, bir yerdə çəkdirin. Bu yerləri rəqiblər, hesabları bəlkə bir məktəbdə, bir orkestrdə oxuyan uşaqlar. Çox sağ olunuzlar, çox sağ olun. Biz davam edirik. İkinci yeri qalibləri. Nuray Şahməmmədli, 17 nömrəli uşaq musiqi məktəbi və bədi rəhbər Həsanova Məhriban. Şəms Rəşidova, Bakı Avropa Liseyi və bədi rəhbər Kəmalə xanım Borucova. Uğur Hüseyinli. Uğur Hüseyinli Ayınqədər Gümnəşlər Gümnaziyası və bədi rəhbər Kəmalə xanım Borucova. Və sonuncu ikinci yer qalibi Səyid Verdiyev, 17 nömrəli uşaq musiqi məktəbi və bədi rəhbər Leyva xanım Süleymanova. Uşaqlar 2 yaş kategoriyasında ikinci yer qalibləri. Alqışlarınız. Təbrik edirəm. Təbrik edirəm. Kameraya durun. Kameraya baxın. Çox sağ olun uşaqlar. Və əsas birinci yer qalibləri. İskəndər Dadaşov, 2 nömrəli musiqi məktəbi və bədi rəhbər İradə xanım Məmmədova, əməkdar müəllim. Yazılır, yoxsa Azərbaycanca. Onu əvvəlcədən göz istəyirəm, birdən düz olmadan kamerasını. Li Jiqiuyin. İlyas adına 22 növrəli uşaq musiqi məktəbi və bədi rəhbər Ləman xanım Hüseynova. Dinci Abbasova, Göranboy rayonu Xankərvənd kəndi, Rövşən Qarayev adına uşaq musiqi məktəbi. Bədirəhbər Məhbubə xanım Abbasova. Yalnız gəldim görəm, yoran boydan bir özünüz var diye onu biz göndərdik. Öyleliklə, biz devam edirik. Ramaldanov, 34 nömrəli musiqi məktəbi və bədirəhbər Aydürə xanım Azadova. Ramaldan.
Ayaz Həsənzadə 28 nömrəli uşaq musiqi məktəbi və vəli rəhbər Sevdə xanım Bayramlı. Və Malik Qədimzadə 34 nömrəli musiqi məktəbi və vəli rəhbər Qızhanın Rüstəmova. Buyurun, gəl, gəl. Uşaqlar 2 yaş kateqoriyasında bizim qaliblərimizin alışlı zəhmət olması tam olaraq mərkəzə olasın, qabrə. Bizim qaliblərimiz, hərbəti yeniyorum var, siz bunlara çıxış edəcəksiniz. Bu uşaqlar da salıbiliyin, artıq sizin salıbalınızdanlar və verək, yeniyorum içində yeni də qalib olacaqlar, yoxsa yox. Ha, bizdə yeni də var, üzrünüz sayın. Portepiano duet uşaqlar yaş kateqoriyası və birinci yer. Nuray Şahməmməlli və Səyid Rəhmiyev 17 nömrəli uşaq musiqi məktəbi və vədi rəhbərlər Leyla xanım Süleymanova və Mehriban xanım Həsənova. Və bizim duet qalibimiz, alışlarınız da uşaqlarda bu qədər. Siz uşaqlarınızı gördünüz, çalışladınız, konuşladınız. İndi kişi verəkdir, peşəkarlara, junior və böyüklər yaş kateqoriyaları və biz başladık. Birinci cəmiyyəni, mən bir dəfə xahiş edirəm ki, birinci cəmiyyəni biz boşaldıq. Bir dəfə işləyəm ki, birinci cəhəliyə boşalsın, artıq 6-cı dəfədə onu deyirəm. Çox sağ olun, siz musikiçisiniz. Siz də sıxdı, əvv olmalı. 5 dəfə deyirəm işləyirsiniz, necə olun? Yəni, müsabiqə zamanı hakimlərə yaxınlaşmasaq da dəyəli olar. İki, artıq necə söhbətlə vəzəri başlamasın, iki yarı başlamasın. Biz ikisə qanunləyik. Olmaz kardeşim. Demek yok efendim, uşaqları giyindirin bir mesajlar burada oluyor. Geçin sefnamız. Aha, yoktan bizim. Biraz tezlik olmasa, hürmetli gidiyorlar. Demeli, ben hansı sizin nömrəni, sıra nömrəsini en sehneye çağırıram. Ve ondan sonra 3 hürmetli nömrəni elan edirəm. O demektir ki, artık bu 3 nömrə keçməkdir sehne arkasına. İqabajda 15 nəfər orada yığışmıyor. O 3 nəfər, məsələn, nələrlə keçir səhnə arasından. Bir momentdə də elə uygulamaq istəyirdim ki, burada ifa olunan momentdə keçmir buradan. Olar, bütün iştirakçılara hürmətlə, bütün iştirakçılara mən uğur söyləyirəm, dəqiqlə biz başlayalım. Mən üz istəyirəm, bir dəfə uşaq qalıb, bizim bunlar bir sürüşkəndir. Aydan Şirinova, birinci yer. Aydan Şirinova. Aydan Şirinova, diplomu bu İskolski, bizim komutu var diplomu da, bizim onu bilmişiz. Gəl, gəl, kızım, gəl. Aytan Şirinova üçün alqışlarına zəhmət olmasa bu uşağı çağırmadınca bulmaz işləyir. Mən bu çox istəyirəm, bizim fotoğrafımız ardadır. Ничего, давайте. У меня очень мощный телефон. Можно сфотографировать, потом перебросить туда. Telefonu da bırak.
Biz başlayarak juniorlar ve junior bir yaş kategoriyası 292 nömrəli iştirakçı 292 292 292 yolu hazırlaşsın. Bu seneye hazırlaşsın. 293, 294 ve 295 nömrəli iştirakçılar. 292 bizde nəyif edəcək? Ki Çaykovski Yambridomansı. Buyurun. İtirafdan qalmaq biraz bizdə. Bu, siz artıq demiş. 293, buyurun.